Sualda soruşulur, ad günü mərasimindən gələn tort və ya yeməkləri yemək olarmı? İstər ad günü olsun, istər digər bidət məclislər olsun, xüsusi həmin bidət üçün hazırlanmış yeməklər, xüsusən də həmin bidətin əlamətini daşıyan yeməkləri istər həmin vaxt, istər üzərindən bir müddət keçəndən sonra və yaxud da məkan dəyişdikdən sonra, yəni həmin yerdə və yaxud da başqa bir yerdə yemək olmaz. Lakin ora üçün hazırlanmamış, sadəcə normalda insanların həyatında istifadə etdikləri yeməklərdən, içməklərdən və yaxud da meyvələrdən, konfet, şirniyyat və s.dən istifadə etmək olar həmin bidət məclisindən kənarda. Məsələn, oradan götürülüb gətirilib başqa məkanda və yaxud da başqa zamanda verilirsə, məsələn, almadır, armud meyvədir və yaxud da şirniyyatdır, problem yoxdur. Lakin ora üçün hazır, məsələn, tort. Tort xüsusən ad günü üçün hazırlanıb, olmaz. Və yaxud da bəzi bidət məclisləri üçün xüsusi yemək növləri var. Novruzda paxlava şəkər bura və yaxud da yas məclisində hansı növ halvalar və s. kimi xüsusi hazırlanmış bir şeylər onun əlamətlərini daşıyan və yaxud da onun üçün hazırlanmış bir şeylər olmaz. İxlasla.com saytı tərəfindən təqdim olundu.